Beləcə Odlar Yurdu Vəhdət musiqili kompozisiyası və indi çiyinlərində davullar asılmış 11 nəfər davullar vuraraq dala daxil olurlar. Bunlardan 10 nəfəri könüllüdür, 1 nəfəri peşəkar zərb ustasıdır. İndi zalın əks tərəfində ikinci 11 nəfərlik dəstə zala daxil olacaq. Sonda bu iki davulçular dəstəsi üz-üzə dayanacaq. İzləyəcəyiz dostlar. Bu həmin qəbilənin rəhbəri sərkərdəsidir. Sərkərdə özünə çox əmindir və hərəkətlərdən bunu gördük. Ekranda isə gördüyümüz bu üç nəfər özündən razı tərzdə proseslərin cəryan elədiyi
zonaya daxil olurlar. Agresiv hərəkətləri ilə bu sakit və humanist davranışlı insanlara agresiya göstərirlər hərəkətləri ilə. Amma digər tərəfdən də zala daha bir üçlük daxil olur. Bunlar isə əks tərəfdə yerə qoyulmuş davullara yaxınlaşırlar. Özündən razı jestlərlə diqqəti cəlb eləyən bu iki üçlük müxtəlif qütblərdə üz-üzə dayanırlar. Başçı bu ritmlər və müəyyən əl jestləri ilə onları bir yerdə olmağa dəvət eləyir. Amma bu birliyə dəvət özündən razı bu iki müxtəlif üçlüyü razı salmır. Onlar barış səpkili dəvəti etinasızlıqla qarşılayıb. Əvəzində yenidən qarşıya dururlar üzə və bir-birlərinə güclərini göstərmək hərəkətləri etməklə diqqəti cəlb edirlər. Amma könüllülər birliyə çağırışı dəvət edirlər. Bunu da qeyd edək. Başçı dediyimiz, sərgərdə kimi təqdim edədiyimiz şəxs isə sol qolu kəsərsən, sol ayaq, sağ ayağı tapdarsan, sağ göz, sol gözün kör olmağını istərsən, bir bədən necə var ola bilər? Baş, bu paramparça bədəni necə idarə edə bilər? Bütün sevgilərin zirvəsi vətən eşqi, bütün arzuların nəhayəti bəlasız vətən, bütün davaların ən şərəflisi vətən uğrunda döyüş və ölümlərin ən gözəli vətən uğrunda şəhadətdir. Thank you.
Değerli tamaşaçılar, burada sonda o serkeşte dediğimiz şahsın çağrışına evvelce müspet yanaşmayan özünden razı o şahsler de o çağrışa cevap verdiler ve bundan sonra böyle bir mühteşem birlik yarandı. Bədii hissəni təşkil edənlərin məqsədi məramı da odur ki, hər bir qəbilə belə, yəni bunu geniş anlamda yanaşsaq, bir dövlətçilik prinsip baxımlı məsələyə yanaşsaq, o halda biz əgər daxildən nə qədər güclü olacaqsa, bir o qədər də kənar bizi güclü görəcək. Dumanda yolu azaraq qeybərlər tərəfindən əsir götürülür. Xəbər tutan kimi hərbi hissənin komandiri iki kəşfiyyat qrupu formalaşdırır. Qrup komandirlərinə tapşırıq verilir. Əskərlərimizi qaytarmaq üçün ermənilərdən əsir gətirilməlidir. Birinci qrup düşmənin arxa cəhəsini keçirilir. Ümid ikinci qrupu qalır. 11 nəfərdən ibarət ikinci qrupun rəhbəri taxıl komandiri Rauf Orucuq idi. Onun rəhbərliyi etdiyi kəşfiyyat dəstəsi işğal altında olan Kəlbəcər ərazisinə keçir. 10 gün düşmənin nəzarətində olan ərazidə qalsalar da əsir götürmək cəhdləri baş tutmur. Rauf Orucov nəqli yerini yetirmədən geriyə el boş qala bilməzdi. O, rəhbərliyi etdiyi qrupu Ermənistanın Göyçə gölü yaxınlığındakı Məzrək kəndi istiqamətində 30 km düşmənin arxa cəhdəsinə aparır. Müşahidələr aparandan sonra hava qaralığına yaxın bir vaxtda Rauf Orucov kəndi yaxın ərazidə dayanan avtomobildən 3 ermənini girov götürür. Geri qayıdarkən məlum olur ki, girov düşən ermənilərdən biri hava komandirinin oğludur. Ermənistanın hərbi siyasi rəhbərliyi həyəcan siqnalı ilə ayağa qalxır. Alay komandirinin oğlunu girov götürmüş Azərbaycan kəşfiyyatçılarını nəyin bahasına olursa olsun ələ keçirmək məqsədi ilə iri qoşun əməliyyatına başlanır. Lakin Rauf Orucov öz dəstəsini elə cırıqlarla və məharətlə aparır ki, onları tapmaq mümkün olmuş. Erməni əsirliyində olan 6 Azərbaycanlı əskərinin azad olunması ilə bağlı düşmənlə aparılan danışıqlarda üstünlük Bakının tərəfinə keçir. Meydan sulayan erməni hərbiçiləri indi yanlarına başlayırlar. Qrup komandiri Rauf Orucovun girovlarla davranışı hərbiçilərimizə heyrətə getirir. Doğulduğu Ağdam rayonunun işğal olunmasına, bu zaman anasını itirməsinə baxmayaraq, Rauf Orucov mülki ermənilərə münasibətdə sabit həyatı nümayiş etdirir. Öz yeməyini girovlarla bölüşür. Azərbaycanın ən mavi rəhbərliyi Rauf Orucovun və onun dəstəsinin uğurlarından xəbər tutur. Girovlar üçün ayrıca helikopter göndərilir və onlar Bakıya aparılır. Bir müddətdən sonra ermənilər bunların əvəzinə əsir saxladıqları Azərbaycanın 6 əskərini azad edirlər. Təkcə bu istiqamətində xidmət etdiyi 7 il ərzində Rauf Orucov 80-dən çox kəşfiyyat əməliyyatı keçirir. Murov Qartalı ləqəbi də elə burdandır. Onun həyata keçirdiyi əməliyyatlar o qədər ağlasılmaz olur ki, bu insan haqqında əfsanələr yaranmağa başlayır. Yeganə kəşfiyyatçıdır ki, keçirdiyi əməliyyatlarda heç vaxt işıqlı olmuyor. Ermənilər onu öldürmək üçün 3 dəfə əməliyyat keçirsə də, məqsədlərini nail ola bilməyirlər. 18 yaşında Özbəkistanlı Sovet qoşunlarında xidmətdən imtina edib, gəlib Azərbaycanda doğma torpaqları uğrunda döyüşür. Sıralı əsgərdən polkovnik leytenant rütbəsinə qədər şərəfli yol keçir. Anasına görə qisası erməni qadınını öldürməkdə yox, anasının uyduğu torpaqlara düşmən taftalarından azad etməkdə öldü. Aprel döyüşlərində şəhid olmuş Rauf Qartalı bu niyyətinə az da olsa nail ola bildi. Rauf Orucovla bağlı biz bir gün şarkı da izledik. Aziz dostlar var orada. Keçilen o hayat yolu barədə məlumat verildi və bu həqiqətən də gurur verici görüntülərdə məşhur əməliyyat romanı Kapitan Razim Rəşidov
kəşfiyyat komandiri olmuş mayor Rasim Fərsadov və kəşfiyyat əməliyyatında olan 11 döyüşçüdən istifadə keçdi. Onlardan 6-sı bu tədbirdə iştirak edir. Bunu da indi sarayda elan elədilər və mən də sizin diqqətinizə çatdırdım, əziz dostlar. Bu həmin o 6 nəfərdir ki, onları bax bu cür qarşılayırlar. Tədbirin ən maraqlı məqamlarından biridir. Ayaq üstə alqışlayır tamaşaçılar. Sözü gedən qaziləri Bakı İdman Sarayına toplaşmış hər bir kəs ayaq üstə qarşılayır alqışlarla. Kapitan Rasim Fərşidov. Əskər Məzahir Yusifov. Əskər Mahir İbrahimov. Əskər Seyfi Salmanov. Əskər Şahin Quliyev. Əskər Mehman Hüseynov. Əskər Azər İsmayılov. Polkovnik leytenant Raguv Orucov. Beləliklə, kapitan Rasim Fərsadov, eləcə də digər əsgərlərin adı çəkildi. Həmin o məşhur əməliyyatda iştirak edən əsgərlər Məzahir Yusifov, Mahir İbrahimov, Seyfi Salmanov, Şahin Quliyev, Mehman Hüseynov və Əlifsət Qurbanov sonra bunların adları səsləndikcə mən deyə sədalar eşidildi sarayda və sonda da polkovnik leytenant Raguv Orucov sədası və bütövlükdə hər bir kəs buna mən deyə qarşılıq verdilər.
turnirin təntənəli açılış mərasiminin bədii hissəsində bu son kompozisiyada dinlədik, eşitdik və baş verənləri gördük əziz tamaşaçılar. Bu kompozisiyaları düşünənlərin fikri hər bir kəsə aydın oldu və həqiqətən də xüsusilə haqqında bəhs edilən məşhur əməliyyatda iştirak eləmiş komandirin və əskərlərin o 11 nəfərdən 11 əskərdən 6-sının burada olması, əyani şəkildə onun hər bir kəsin görməsi